Yağışlı hava dekabrın 10-una dək davam edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında dekabrın 8-i axşamdan 10-u səhərə dək fasilələrlə yağış yağacağı gözlənir. Bildirilib ki, yarımadanın bəzi yerlərində intensiv olacağı ehtimalı var. Azərbaycanın rayonlarında dekabrın 8-i axşamdan 11-i səhərə dək bəzi yerlərdə fasilələrlə yağış yağacağı gözlənir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çaxacağı, dağlıq rayonlarda qar yağacağı gözlənir. Qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək.